karşılaşması keçiriləcək. Komandamız doğma meydanda Səbail kollektivini qəbul edəcək. 9 və 17 nömrəli futbolçular üz-üzə, heyətləri də bizə təqdim edir rejissorlar. Biz isə meydan sahiblərinin heyətindən başlayaq. Neftçidə Neftçiyə bir daha uğurlar diləyirik. Görüş başladı Kamil Aydınovun start işarəsi ilə. Sürətli şəkildə topla bərabər mərkəz xəttini keçməyə çalışır. Bunun ötəsindən gəldi Ramin. Ara ötürməsi də yaxşı alındı. Rüstəm Hüseynli meyilləndi mərkəzə. Onun zərbəsi top qapının üstündən keçdi. Qeyri dəqiqə oynayır. Top ayağını oturda bilmədi. Davud Abdullayev. Cəfər Cəfərovun zərbəsi top qapının yanından keçdi. Hər komanda oyun ərzində 7 əvəz etmədən istifadə edə bilər reqlamentə əsasən. Səhv edirəmsə komandanın ən sərrast oyunçusu idi. Cərmə meydançasına ötürüldü top. Hesabı açmaq olar. Rüstəm Hüseynlinin uzaq küncü və 9-luğu düşünmüşdür Rüstəm. Topu qapının üstündən vurdu. 9 nömrəli forward. Ötürmə cərmə meydançasına. Son toxunuş Hüseynlən. Toxunuş kimdən idi? Baxaq bir də. Toxunuş Hüseyindən idi. Səbailin 4 nömrəsindən. Top kimdə? Nevçinin həmləsi. Rüstəm Hüseynli. Qapçı da yaxınlaşdı ona. Qapı boşdur, qapı boşdur. Müdafiəçilər qapçılarını sığortalaya bildilər. Gedər əvvəlki epizodun təkrarı. Orxan Əliyev mani olmağa çalışır və beləliklə baş hakim Kamil Aydınov komandaları fasiliyə yolluyur. Hesab açılmayıb. Heç kəs mani olmurdu. Hücum və burada penalti olmalıdır. 11 metrli zərb olmalıdır. Bəli, baş hakim Kamil Aydınov düşünmədən, tərəddüd eləmədən pozdu və sarı vərəqə ilə cəzalanır. Nəhayət ki, görüşdə hesabı açmağa yaxınıq. Daha doğrusu burada qaydanı pozan 22 nömrəli futbolçu idi. Orxan Əliyev idi qaydanı pozan. Rüstəm Hüseynli topun yanındadır. Rüstəm Adis İsmailova qarşı fit səsləndi. Rüstəm gol! Hesab nəhayət açılır. Neftçi hesabda öndədir. Sarı vərəqə ilə cəzalandı. Nəyə görə bir qədər sonra yəqin ki, biləcəyik. Səttar nə eləmişdi burada? Sərxan Əbilov topla irəliyir. Yaxınlığında olan komanda yolaşını gördü. Ramin Abiyev yıxılsa da həmləmiz davam edir. Qapıya zərbə lazımdır. Haydi, haydi! Top qapı tirinə deydi. Təkrar zərbə top. Qapıdadır 2-0. Fərqlənən futbolçu Yusif Əliyevdir. Neftçi üstünlüyünü 2 topa çatdırdı. Fəallığı 2 verir Mircavadın hərəkətlərinə. 3 futbolçunun əhatəsindən çıxdı. Zərbəsi top qapı tirdən geri qayıdır. Yusif isə təkrar zərbəni qola çevirir və hesab artıq bu işi o görür. Rəşadın pası. Topu saxlayan Sərxan idi. Səttar Tahirzadə bir qədər də sağa. Ramin Abiyev. Və mükəmməl gol. 73-cü dəqiqə. Dizi ilə fərqləndi Həsən Lətifov. İlk hissə ərzində bir gol vura bilməyən Neftçi fasilədən sonra şov göstərir. Arzu Məmmədli. Bu da final fiti. Təbrik edirik futbolçularımızı yeni ilə qələbə ilə başladı.